gördük, dəyərli Baku Press izləyiciləri. Bugünkü mövzum hamının marağına səbəb olan, bugün Azərbaycan xalqının çoxunun içindən gələn bir suallar var ki, mən bu sualların birbaşa buradan bəzi yerli strukturlara, bəzi məmurlara və cənab prezidentin özünə də ünvanlayacağım. Çünki xalqın arasında olan bir şəxs kimi gündəlik xalqın tərəfindən mənə yönələn şikayətlər əsasında məcbur oldum ki, mən canlı yayıma çıxım və bu məsələlərə qismən də olsa aydınlıq gətirim. Məsələ nədən ibarətdir? Bugün Azərbaycanda kimi dindirsən, məmur özbaşınalığından, məmur süründürməçiliyindən danışacaq. Məmur süründürməçiliyi nədir? Yəni, bugün hansısa məmurun qapısına getmək üçün, təbii ki, qismən bəzi məmurlar var ki, vicdanla işləyirlər, onlar da çox azdır. Amma çox təəssüflər olsun ki, çoxluq faiz təşkil edən məmurlar var ki, onların qəbuluna düşmək üçün ya gərək Həsən ağanın qohumu olasan, ya da ki, Həsən ağa qədər çoxlu pulun olmalıdır. Olmadısa sən batdın. Dövlət məmuru dövlət qulluqçusu, yəni xalqın xidmətçisi deməkdir. Onlar xalqı dinləməlidir. Dövlət də xalqdan ibarətdir. Əgər xalq yoxdursa, dövlət də ola bilməz. Bizdə isə dövlət məmurları necədir? Bizdə isə tam əksinə, xalqı heç kim dinləmir, xalqın gününə ağlayan yoxdur. Bunu bir mənalı olaraq hamı bilir. Ancaq xalqa yaxşı çıxsınlar efirdən, haradansa yalancı tövsiyələr versinlər, nə bilim, qənaətdən danışsınlar, büdcəyə ziyan vurmamaqdan danışsınlar. Ayın da verin, bugün kimdir? Büdcəyə ən çox ziyan vuranlar. Bəli, məmurlar. Gəlin deyək, xalqa deyək ki, qənaət eləyin. Dövlətimizə xeyir olsun, hər kəs dövlətə xidmət eləməlidir. Bəs o dövlət xidmətçilərinə sual verən yoxdur ki, bu xalq yazıq təqaüdçü maksimum 200 manat təqaüd alır. Ya fəhləsi 200-300 manat maaş alır. Nə ilə qənaət eləsinlər? Onların özlərinin sürdüyü maşının heç benzin pulu 200 manat eləmir. Ondan çox eləyir. Hələ özlərin demirəm, balalarım demirəm, uzaqdan uzağa qohumlarım demirəm. Kim haranı istəyir, zəbd eləyir, kim harada nə istəyir, tikir. Bugün bu yer mənim xoşuma gəldisə, hansısa məmur xoşuna gəldisə, orada 100 ildə yaşayan, 50 ildə yaşayan, atasından qalıbsa, babasından qalıbsa, oranı zəbd eləyib özünə villa dikəcək. Və buna hamı göz yummalıdır, heç kim qaşın üstə gözüm var deməməlidir. İnsanın gözü doyar, nə qədər belə ac gözlüyü olar, xalqın dərdinə yanın. Bu dövlət qulluqçularının ürəyində görəsən bir bağlaca da olsa, yenə də deyirəm, mən hamısına şamil eləmirəm. Amma çox az faiz var ki, vicdanlı məmurlarımız var ki, kimisə dinləyirlər. Onlar da bəzilərdə dinləyir, amma əməl eləmirlər. Tez-tez efirlərdən baxırıq, bəyanatlara baxırıq, fərmanlara baxırıq, prezident danışır, çıxış eləyir, deyir ki, xalqın hissləri ilə oynamayın, dövlətin büdcəsini talan eləməyin, məmur xalqın xidmətçisidir, içi mən qarşıqız, hamımız xalqa xidmət eləməlisiniz. İndi bir sual doğur, görəsən, bu məmurlar xalqı dinləmir, yoxsa prezidenti? Bunlar kimə arxalanırlar, kimə güvənirlər? Biri ürəyinin sözün tam etiraf eləyib, çıxış eləyəndə deyir, ha, bu müxalifətçidir. Şəxsən mən öz payıma deyirəm. Mən bir jurnalist olaraq, məni tanıyanlar bilir, ömrü boyu nə müxalifətçi olmuşam, nə demirəm ki, mən iqtidaram, mən dövlətim üçün yaşayan adamam, xalqım üçün yaşayan adamam, mənim üçün fərqi yoxdur bu müxalifət. Xalq olmalıyıq biz. Bizim xalqa nə lazımdır? Bugün bəli, sabitlikdir, hər şey yaxşıdır, sakitlikdir. Bizim xalqa yaxşı yaşamaq, rahat balasına çörək yaparsın və bizim ölkədə olan neftdən, qazdan, yeraltı, yerüstü sərvətlərimizdən gələn gəlirlərlə bizim millətimiz rahat yaşasın. Bu, bizdə isə tam əksinədir. Heç kim xalqı dinləmək istəmir. Biz bu günləri öz məqsədimizdən ötürü mübarizə aparmamalıyıq. Biz hamımızın məqsədi üçün mübarizə aparmalıyıq. Məqsədimiz nə olmalıdır? Azərbaycanda qanunlar işləsin, dövlət məmurları qanunlara riayət eləsin. Bugün hər birimiz hansısa məmurun qapısına gedəndə o bizi qəbul eləməyəndə. Biz o söz deməliyik ki, ay baba, mən sənin qapıma gəlib çörək istəmirəm. Sən orada əyləşmisənsə, sən mənə xidmət eləməlisən. Çünki mən olmasam, sən o vəzifədə otura bilmərsən. Bunu deməkdən belə çəkinirlər. Bugünlərim
mən təəssüf eləyirəm ki, Azərbaycanın nefti, qazı, pambığı, yəni bütün sərvətləri, qızılı, Allah təala bizə hər bir şey verir bizim dövlətə. Amma bizim xalqın içində çox əziyyətlə yaşayanlar var. Bizim yerimizin altı üstü sərvətdir, büdcəmiz də kifayət qədərdir, 9 milyonda əhalimiz var. Bir balaca dövlətdir, bu dövləti saxlamağa nə var? Mən çox qaranlıq qalan suallar var, buradan üzümü tuturam cənab prezidentə. Cənab prezident, siz dəfələrlə çıxışlarınızda deyirsiniz, məmurlar öz başnalıq eləyir, balaları harınlayıb, var dövlətdən istifadə edib, özlərini çox yüksək səviyyədə aparırlar, yekəxanalıq eləyirlər. Yaxşı, bunlar prezidenti dinləmirlər. Cənab prezident, bunlar sizi dinləmirlər. Xalqı başa düşdüm, xalqı dinləyən yoxdur, xalqın səsini eşidən yoxdur. Kimə deyək sözümüzü, hara deyək sözümüzü? Bugün statistikaya baxsa, Azərbaycan qədər Avropa Məhkəməsində müraciət edən ikinci bir dövlət yoxdur. Deməli, haqsızlıqla üzləşir ki, bu Avropa Məhkəməsində müraciət edir. Polis orqanı həmçinin, səhiyyəsi həmçinin, təhsili həmçinin. Yəni, bu təhsilimiz bərbat vəziyyət. Səhiyyəmiz bərbat vəziyyətdə, belə polis sistemimizdə, məhkəmə sistemimizdə, hamısı bərbat vəziyyətdədir. Yenə də deyirəm, içində yaxşılar var, amma o yaxşılar qurban gedir. Bəzən o yaxşıları da o qədər sıxışdırırlar, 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 o yazıq qalır ki, mən nə qərar verim? Gecələr vicdanın ağrısından yata bilmir, səhər fikirləşir ki, balama çörək aparmalıyam, vəzifəsini bitirmək istəmir. Belə yaşamaqdansa, valla yaşamamaq daha yaxşıdır. Ya mübariz olub hüquqlarımızı tələb eləməliyik, bir dəfəlik, ya da buna son qoymalıyım. Səsimiz bir olmalıdır. Yenə də mən xalqına müraciət eləyirəm. Ey mənim əziz xalqım, dəyərli xalqım, mən hamınızı çox istəyirəm. Mən xalq, xalq deyən adamlar deyil, əslində xalqın yanında olan adamlardır. Biz də bunu görürük, elin gözü tərəzidə, hamı görür kim kimdir, kim nəçidir. Bilirsiniz nəyə bənziyir? Çıxıram haşiyədən də, bəziləri var, deyir, mən namaz qılıram, səcdə eləyirəm, dilinə Allah sözü gətirir, amma Allahsızlıq edir. Adam da var, heç nə namaz qılıram deyir, nə bütün günü Allah, Allah demir, amma ürəyində Allah xofu var, Allahla hərəkət eləyir. Bəli, bugün biz hərbimiz içimizdəki Allah xofunu, başımızın üstündəki Allahı xatırlayıb, Allaha xoş olsun deyə hərəkət eləməliyik. Biz bir-birimizə dəstək olmalıyıq, başa düşməyəni, başa salmalıyıq və səsimizi normal şəkildə cənab prezidentə çatdırmalıyıq. Səbay rayonu dövlət yol polisi var, Yasamal rayonu dövlət yol polisi var, Binəqədi rayonu dövlət yol polisi var, Yasamalın var, Xəzər rayonu, Suraxanı, Sabunçu rayon, bütün rayon polis şöbələrinin ayrıca yol polis idarələri olduğu halda Bakı şəhər yol polisi kimə və nəyə lazımdır, mən bilmirəm. Nədən ötəridir? Biz orada dəfələrlə, mənlə bərabər bütün maşın sürən sürücülər bunu təsdiq eləyə bilər ki, Bakı şəhər yol polis idarəsinin bütün otaqlarında yalnız rüşvət, korrupsiya çirkabında onlar boğulur, milləti süründürür, saatlarla orada ancaq vaxt öldürürsən, başqa bir şeydən ibarət deyil onların işi. Yəni, dövlət büdcəsindən yalandan pul almaqla məşğul olurlar. Az iş görüb çox pul qazanan bir qurumdur. Onlar başqa işlə məşğul deyirlər. Saytımızda yüzlərlə, minlərlə insan orada yazıb Bakı şəhər yol polisində onların başına gələn oyunlar. Bakı şəhər, Allah şükür, kameradan ibarətdir. Hər yer kamera var, hər yer elektronlaşıb, kimə nə lazımdır telefonuna gəlib, kim harada nə lazımdır ödüyür və oradan öz çeklərini, məlumatlarını alır. Bəzi qurumların mətbuat xidmətləri yalandan təksib verməklə məşğuldurlar ki, güya ki, bunlar aydan arı sudan durudurlar. Amma hamı yaxşı bilir ki, siz nə aydan arısınız, nə sudan durusunuz. Kifayət qədər sizin problemləriniz var, kifayət qədər orada səhvlər var, kifayətdən də artıq. Mən deyərdim ki, 99% Bakı şəhər yol polisi rüşvətin içində boğulur. Bunu mən tam əminliklə bir mənalı olaraq deyirəm. Mən buradan üzümü tuturam xalqıma, əziz xalqım, əziz millətim, bir olaq bu korrupsionerlərə qarşı mübarizə aparaq, ümumiyyətlə tələb qoyaq ki, Bakı şəhər yol polis idarəsi ləğv olsun. Bu qurum heç kimə lazım deyil. Heç kimə lazım deyil. O qədər işsiz qalan bizim vətəndaşlarımız var ki, bu maliyyəni elə onu ödəsinlər, bir başda xalqa xidmət edən bir qurum yaratsınlar ki, xalqa nə isə xeyri dəysin. Bunların xalqa xeyri yoxdur. Bunlar ancaq cibinə işləyir və hazır dövlət büdcəsindən maliyyələşib maaş alırlar. Bəs yaxşı, bu yazıq xalqara dərdini desin, kimə desin? Yenə də deyirəm, bir olaraq, bir olaraq.
hamımız tələb qoymalıyıq ki, Bakı şəhər yol polis idarəsi ləğv olunsun. Bu qurum heç kimə lazım deyil. Bəsdirin də milləti biabır eləmişsiniz. Özünüz-özünüzü biabır eləyib, millət sizin əlinizdən bezara gəlir. Millət biabır olur, bilirsiniz niyə görə ki? Belə bir dövlətdə yaşayır. Belə bir dövlətin qurumları onlara xidmət edir. Ümumiyyətlə, bu dövlət orqanlarında bu cür qurumlar kimə lazımdır axı? Dövlət büdcəsinə ən çox ziyan gətirən bir qurumdur bu. Heç kimə lazım deyil. Maşının yandıran kim, özün yandıran kim? Bunu da mən demirəm ki, bunu xalq görür də, cəmaat özün görür. Bezirlər, evinə 5 manat çörək pulu aparan sürücülər Bakıda maşın sürməkdən yol polislərinin əllərinə təşəkkür edirəm. Can sağlığı arzulayıram. İnşallah görüşənədək.